Xoş gəlmisiz bu dünyaya balalarım. Sevinçlərim, əzablarım, bəlalarım. Siz gəldiniz, bilirsiniz nə edədiniz. Oğul idim, məni ata elədiniz. Qəşənglərim, kifirlərim, keçəllərim. Fərman verib anama da nənə adı bəxş eləyən dəcəllərim. Aşıb daşdı evimizdə gülüşünüz. Bilirsiniz mi nələr etdi gəlişiniz? Gəlişiniz qələm çəkdi dinçliyimə. Gəlişiniz nöqtə qoydu gəncliyimə. Siz gəldiniz, öz-özümü unutdum mən. Siz gəldiniz, mən sözünü unutdum mən. Hara geçsəm, indi sizi düşünürəm. Hələ xırda, hələ qısa ömrünüzü düşünürəm. Hara geçsəm, sizin üçün dən yığıram. Nə dən yığsam, mən sizlərə tən yığıram. Anam deyir, heç özünə baxmayırsan, oğul tamam. Vallah sənə özüm paltaralasıyam. Nə eləsin axı anam?